Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ukdeten min lisani yefkahu kavli. Amma ba'd. Aziz kardeşlerim, ilk evvel hemşe olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsiyyət edirəm. Bugün biz sizə bugünkü günümüzə aid ən mühüm məsələlərdən sayılan bir çoxlarının səhlənkar yanaşdığı namaz mövzusunda danışacaq. Əksəriyyəti namazın o dərəcədə də vacib olmasını deyir və onu tərk edir. Halbuki Allah subhanahu wa ta'ala bunu bizə buyurur. Peyğəmbərlərin hamısı namaz qılan olub. Eləcə də onların davamçıları. Gəlin, baxaq görək, Rabbimiz subhanahu wa ta'ala öz müqəddəs kitabında o peyğəmbərlər barədə nə buyurur. Bir zaman İbrahim aleyhisselam həyat yoldaşı Həcəri və oğlu İsmailı aleyhisselam Məkkəyə gətirmiş, onları Kəbənin yanında qoyub getmiş və xeyli uzaqlaşdıqdan sonra Kəbəyə tərəf üst tutub dua edib demişdi. Ey Rəbbimiz, mən nəslimdən bəzisini sənin mühafizə olunan evinin yaxınlığında heç bir bitki olmayan bir vadidə sakin etdim. Ey Rəbbimiz, onlar namaz qılsınlar deyə belə etdim. Ey Rəbbim, məni də, nəslimdən olanları da namaz qılan et. Ey Rəbbimiz, duamı qəbul et. Diqqət edinizmi, qardaşlar? İbrahim aleyhisselam ailəsini heç bir bitki olmayan, su olmayan bir yerdə məskunlaşdırır. Allaha təvəkkül edir. Qəsdi də nədir? Onlar namaz qılsınlar. Namazdan başqa bir şey istəmir. Demir ki, Rəbbim onlara ruzu ver. Onları elə bir yerə yerləşdirmişəm ki, orada nə bir yemək, nə də içməyə su var. Namaz yemək içməkdən də zəruri, insan üçün vacib olan bir şeydir. Digər ayədə Allah subhanahu teala buyurur, kitabda İsmail'i də xatırla, həqiqətən o öz vədinə sadiq idi. O bir elçi və peyğəmbər idi. O öz ailəsinə namaz qılmağı və zəkat verməyi əmr edərdi. O Rəbbinin rizasını qazanmışdı. Bu ayədən açıq aydın görünür ki, Allahın rizasını qazanmaq üçün namaz qılmaq vacibdir. Digər bir ayədə Allah Subhanahu taala buyurur: "Biz İbrahimə İshaqı və bir də Yaqubu bəxş etdik. Hamısını əməli salih insanlardan etdik. Biz öz hökmümüzlə onları doğru yolu göstərən rəhbərlər etdik. Onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik. Onlar yalnız bizə ibadət edirdilər." Demək, əməli salih insan olmaq üçün namaz qılmaq lazımdır. Başqa bir ayədə Allah Subhanahu taala nə deyir? İnne salate tənhə anil fəhşəy vəl münkar. Namaz insanı yaramaz işlərdən, murdar əməllərdən uzaqlaşdırır. Bir zaman Şüeyb aleyhisselam öz qövmünə Allaha ibadət edin deyə buyurmuş, onlar da ona belə cavab vermişdilər: "Ey Şüeyb, atalarımızın ibadət etdikləri məbudlardan yaxud mallarımızı istədiyimiz kimi istifadə etməkdən vaz keçməyimizi sənə namazın mı əmr edir?" Bu ayəyə diqqət yetirsək, bizə aydın olar ki, kafirlər belə namazın Peyğəmbər üçün ən əzəmətli əməl olduğunu bilirdilər. Yunus aleyhissalamı misal çəkək. Balıq onu tutduqda Allaha yalvarıb deyir: "Səndən başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Sən pak və müqəddəssən. Mən isə həqiqətən özümə zülm etmişəm."
Allah da onun duasını kabul edir. Onu bu sıkıntıdan kurtarır ve buyurur. Eğer o Allah'a tərif deyənlərdən olmasaydı, balığın qarnında qiyamətə qədər qalacaqdı. Təfsirçilərin hamısı bu ayənin təfsirində deyir ki, əgər o namaz qılanlardan olmasaydı, balığın qarnında qalacaqdı. Diqqət edirsinizmi? Təkcə onun duası yetərli deyil. Sıxıntı anında dua edə bilərsən, əgər xoş günlərində namaz qılanlardan olmamsansa, sənin duanın qəbul olması sual altındadır. Məlumdur ki, Musa aleyhisselam uca Allah ilə bila vasitə danışıb və Rəbbi ona belə buyurub. Ey Musa, həqiqətən mən sənin Rəbbinəm. Başmaqlarını çıxart, çünki sən müqəddəs Tuva vadisindəsən. Mən səni seçmişəm. Sənə vəhiy olunanı dinlə. Həqiqətən mən Allaham. Məndən başqa heç bir məbud yoxdur. Mənə ibadət et və məni xatırlamaq üçün namaz qıl. Diqqət edin, qardaşlar. Allah Subhanahu Taala'nın Musaya aleyhisselama ilk əvvəl namaz qılmağı buyurması namazın ən əzəmətli əməllərdən olmasına dəlalət edir. İlk dəfə Rəbbi onunla danışır və birinci əmr nədir ona? Namaz qıl. Həmsinin onun qardaşı Haruna, eləcə də İsrail oğullarına namaz qılmağını buyurur. Allah Subhanahu Taala belə buyurur. Biz Musaya və onun qardaşına cəmaatınız üçün Misirdə evlər hazırlayın. Evlərinizi namazgah edin və namaz qılın. Möminləri müjdələ deyə vəhy etdik. Quranda həmsinin Davud aleyhisselam barədə də xəbər verilir. Uca Allah buyurur, Davud bizim onu sınağa çəkdiyimizi yəqin etdikdə Rəbbindən özünün bağışlanmasını dilədi və səcdəyə qapanıb tövbə etdi. Təfsirlərdə qeyd olunur ki, namaz qılıb Allahdan bağışlanma dilədi. Eləcə də oğlu Süleyman aleyhisselam, o da namaz qılanlardan idi. Bu xüsusda da Uca Allah belə buyurur, biz Davuda Süleymanı bəxş etdik. O necə də gözəl qul idi. Daimə Allaha üz tutardı. Bir dəfə axşam çağı ona üç ayağı üstündə durub bir ayağının dırnağını yerə vuran çapar atlar göstərildi. Süleyman dedi, mən günəş üfüqdə batana dək nimətə olan məhəbbəti Rəbbimi zikr etməkdən üstün tutdum. Atlar məni əsr namazından yayındırdı. Süleyman, onları yanıma qaytarın dedi və o atların qıçlarını və boyunlarını vurmağa başladı. Diqqət edirsinizmi? Süleyman aleyhisselam namaz qılan idi və o atların onu namazdan yayındırdığına görə hamısının qıçlarını və boyunlarını vurur. Zəkəriyyə aleyhisselam, Allah subhanahu teala bu peyğəmbərin barəsində buyurur. Zəkəriyyə mihrabda durub namaz qılarkən mələklər onu çağırdılar. Onun duasının qəbul olduğunu ona xəbər verdilər. Oğlan uşağı ilə, Yahya ilə onu müjdələdilər. Həmsinin İsa aleyhisselam. O hələ beşikdəykən, görün nə deyir? Deyir, mən Allahın quluyam. O mənə kitab verdi və məni peyğəmbər etdi. Harada olur onsa olum, məni mübarək etdi. Və nə qədər ki sağam, mənə namaz qılıb zəkat verməyi əmr etdi. Diqqət edin, İsa aleyhisselama beşikdəykən namaz qılmaq və zəkat vermək əmri vəhy olunub. Və nəhayət Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem namaz xüsusunda ən gözəl nümunə bizim üçün Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdir. Çünki onun namazı, bütün namazlar, yəni tarix boyu, əsrlər boyu Peyğəmbərlərin namazları təkmilləşə-təkmilləşə gəlib, Rasulullah sallallahu aleyhi ve sellem vaxtında artıq ən kamil şəkilə düşüb. Və bizim üçün ancaq
onun bize öğrettiği namaz məqbuldur. Peygamber sallallahu aleyhi ve selleme Allah subhanahu aleyhi buyurur, ailene namaz kılmağa emret. Özün de onu səbirlə yerinə yetir. Həmsinin Peygamber sallallahu aleyhi ve sellem özü görün nə deyir? Bu dünyada üç şey mənə sevdirildi. Qadınlarım, ətir və bir de gözümün ağı qarası olan namazım. Diqqət edirsinizmi? Ən çox sevdiyi bu həyatda nə olub? Həyat yoldaşları, ətirlənmək və namaz. Lakin bu üçünün arasında ən çox sevdiyi namaz olub. Nə qədər qılırdı o namazı? Nə qədər? Saatlarla özünə əziyyət verirdi. Cəmaat namazı qılanda onu qısa edirdi ki, cəmaata əziyyət verməsin fərz namazlarını. Ancaq gecə namazını qılanda onu uzadardı. Elə vaxt olub ki, Bəqərə, Ali İmran, Ən-Nisa surələrini bir rükətdə oxuyub, bir rükətdə. Nəhayət bir gün həyat yoldaşı onun uzun-uzadı namaz qıldığını görür. Taqətdən düşdüyünü, ayaqlarının şişdiyini görür, ona acıyaraq deyir, ya Rasulullah, axı Allah sənin bütün günahlarını bağışlayıb, niyə bu qədər özünə əziyyət verirsən? Cavaba baxın, Rəbbimin şükr edən qulu olmayın mı? Rəbbinin şükr edən qulu olmaq üçün namaz qılmalısınız. Başqa yolu yoxdur. Nə qədər dildə desən ki, Allaha şükürlər olsun. Nə qədər desən, bu yetərli deyil. Əməlində özü də namazla onu sübuta yetirməsən, şükr edən bəndə sayılmayacaqsan. Peyğəmbər sallallahu aleyhi və səlləm ömrünün sonuna dək namaz xüsusunda hamıya nümunə olur. Hətta ölüm ayağında belə. Ölüm yatağından qalxa bilmir. Lakin cəmaat namazında iştirak etmək üçün, cəmaatla bir yerdə namaz qılmaq üçün çağırır yaxınlarını. Abbası və Əli İbn Əbi Talibi radiyallahu anh. Onların qoluna girir, ayaqlarını yerlə sürütləyə, əziyyət çəkə-çəkə gəlir, durur cəmaat namazına. Namazı qılır. Son nəfəsində artıq tərpənə bilmir yerindən. Sadəcə başını belə döndərib cəmaata baxa bilir. Və nəfəsi də ağır gedib gəlir. Ölüm bir huşluğu anadır. O anda belə cəmaata baxır, deyir ki, əssalə, əssalə. Başqa şey demir ha. Əsas bundan möhkəm tutun. Namaz qılın, namaz qılın. Allah subhanahu teala ayrı-ayrı ayələrdə peyğəmbərlərin namaz qılan olduğunu bizə xəbər verir. İndi deyəcəyim ayədə isə peyğəmbərlərin hamısını bu əhatə edir. Buyurur ki, onlar Allahın nemət bəxş etdiyi peyğəmbərlərdən, Adəmin və Nuhla birlikdə gəmidə daşıdığımız kimsələrin nəslindən, İbrahimin və İsrailin nəslindən seçib haqq yola yönətdiyimiz kimsələrdir. Onlar özlərinə mərhəmətli Allahın ayələri oxunduğu zaman səcdəyə qapanıb ağlayan kimsələrdir. Onların arxasınca namazı buraxıb şəhvətə uyan bir nəsil gəldi. Onlar ziyana uğrayacaqlar. Diqqət etdinizmi, qardaşlar? Namazı buraxıb nəfsinin istəyinə uyanları nə gözləyir? Ziyan. Bu dünyada da ziyana uğrayacaqlar. Qəbirdə də, axirətdə də. Nədir o ziyan? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, İnsanın qiyamət günü ilk soruşulacağı əməl namaz olacaq. Əgər bu sorğu sualdan keçsə, digər əməllərinə də baxılacaq. İkinci ziyan, Rasulullah sallallahu aleyhi ve sellem deyir, hər kim namazını vaxtlı vaxtında qılsa, qiyamət günü bu namaz onun üçün bir nur, onun lehinə bir dəlil və bir də onun nicat tapması üçün bir səbəb olacaq. Namaz qılmayan kimsənin isə nə bir nuru, nə bir dəlili, nə də ki nicat tapmaq üçün bir qurtuluş yolu olacaq. Beləsi, qiyamət günü Qarunla, Firavunla, Hamanla və Ubey ibn-i Xələf ilə bir yerdə həşr olunacaq. Qardaşlar, bütün bu deyilənlərdən belə nəticə çıxır ki, Allahın rızasını qazanmaq, onun şükr edən bəndəsi olmaq və əməli salih insanlardan sayılmaq üçün, üstəlik, qiyamət günü uğur qazanmaq və nicat tapmaq üçün
namaz kılmak vacibdir. Kimler ki namazı boş bir şey hesab edir. Namaz kılmak vacib değil. Esas kalbin temiz olsun deyirlər. Onlar Allah'ın emrine karşı çıxır. Ve peygamberlerin hamısına müxalif olurlar. Dolayısıyla dedikleri ile emelleri düz gelmir. Bir taraftan müsallmanak deyirlər. Kur'an'ı müqəddəs kitab olarak kabul edirlər. Digər tərəfdən isə həmin kitabın içində yazılanlara əməl etmir və ümumiyyətlə İslam əxlaqından kənar əməllər edirlər. Belələrə əgər özlərini müsəlman sayırsa, ola bilər bu dünyada özlərini müsəlman saysan, baxaq görə qiyamət günü Allah onları nə sayacaq? Əsas Allahın hüzurunda olan haqq hesabdır. Allahdan diləyim budur ki, bizə ömrümüzün sonuna qədər bu yolda sabit qədəm qalmağı, müsəlman kimi yaşamağı, müsəlman kimi bu dünyadan köçməyi, müsəlmanlarla bir yerdə həşr olunmağı və onlarla bərabər Firdos cənnətinə daxil olmağı nəsib eləsin. Ey Rəbbimiz, ey qəlbləri çevirən Allahım, qəlbimizi dinin üzərində sabit et. Ey qəlbləri çevirən Allahım, qəlbimizi öz itaətinə tərəf yönəl. Ey Rəbbimiz, bizi həm bu dünyada, həm də axirətdə möhkəm sözlə, Lə iləh illallah kəlməsi ilə sabit qədəm et. Bu dünyada o kəlməni yaşadaq, qəbirdə o kəlmələr barədə verilən suallara cavab verək, qiyamət gündə üzü ağ, başı uca, möminlərlə bir yerdə cənnətə daxil olaq. Subhanək Allahumma və bihəmdik, əşhədu ən lə iləh illə ənd, əstəğfiruka və atubu iləyik.